yuxuya yatmalıyam. Uşaq-uşaq suallar. Çünki yuxu bizim gücümüzü, enerjimizi bərpa edir. Özümüzü gümrah və yeni doğulmuş kimi hiss etməyə kömək olur. Yatmaq bizim yorulmuş orqanlarımıza vacibdir. Beynin dərinliyində yuxu mərkəzi deyilən bir hissə var. Bu mərkəz qan tənzimləyir. Gün ərzində əzələlərin köməyi ilə qana çox xeyirli bir maddə olan kalsium yığılır və yuxu mərkəzinin işi yaxşılaşır. Biz də yuxuya gedirik. Bütün bədən oyaq olduğu halda beyin yata bilir. Məsələn, çox yorğun bir insan beyni yata-yata da addımlaya bilər.